Damla nəşriyyatı, check-up 5 sınaq imtihanı, 4-cü sinif sual 35. Sualın yerinə hansı söz yazılmalıdır? Biz görürük ki, bizə 3 məlumat verilmişdir. Bu hər 3 məlumatı ödəyən sözü sualın yerinə yazmalıyıq. A bəndi, qənaət. Birinci məlumatımıza nəzər salırıq. İsrafın əksi. Bəli, bu doğrudur. İsrafçılıq bir şeyi yerli-yersiz istifadə etmək, onu tüketmək deməkdir. Amma qənaət, yəni hər şeyə qənaət etmək, məsələn, bir insan qənaətçidir. Yəni, yerli-yersiz bir şeydən istifadə etmir, onu yığır, qoruyur. Bu doğrudur. İkinci məlumatımıza baxırıq. Əlində olanı qorumaq. Bəli, qeyd etdiyim kimi, qənaət əlində olanı qorumaq deməkdir. Üçüncü məlumatımız, əlində olan hər şeyin qədrini bilmək. Bəli, bu da doğrudur. Əlində olan hər şeyin qədrini bilən insana qənaətçil insan deyilir. Deməli, bu, bütün şərtləri ödəyir. B bəndi, xəsislik. İsrafın əksi, xəsislik. Xeyr, bu israfın əksi, əslində israfın əksi, yəni bir şeydən yerli-yersiz istifadə etməkdir. Amma xəsislik, bir növ deyim, yəni kiməsə, məsələn, nəyəsə qıymamaq, nəyəsə verməmək, özündə çox olduğu halda, digər insanın ehtiyacı olduğu halda o insana həmin şeyi verməmək deməkdir. Ona görə də bunu doğru hesab etmək olmaz. Bu doğru deyil. C bəndi, laqeydlik. Xeyr, laqeydlik sözü sualın yerinə uyğun gəlmir. Çünki laqeydlik başqa mənada işlənən bir sözdür. Məsələn, filan kəs laqeyddir. Yəni, bu işə məsuliyyətsiz yanaşır, valideyninin qayğısına qalmır, onlara laqeyd yanaşır. Bu, o anlamda işlədilən bir sözdür. Bu da doğru bənd deyil. Və D bəndi, səxavət. Xeyr, səxavət də bir başqa anlamda işlədilən sözdür. Yəni, verilən şərtləri ödəmir. Deməli, bu da doğru deyil. Doğru cavab A bəndindədir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.